tamaşaçılarımız, ilk qonağımızı dəvət etmək istəyirəm. Şəbnəm Əsədova hal-hazırda qonağımızdır. Hoş gəlmişsiniz Şəbnəm xanım. Hoş gəldiniz, yeni iliniz mübarək olsun. Buyurun.
gəldiniz Şəbnəm xanım. Çox gözəl bir mahnıdır və ilk dəfədir proqramı. Ümumiyyətlə, mən sizinlə ilk dəfədir görüşürəm. Amma maraqlı bir məsələ var. Salamlayın tamaşaçılarımızı bir. Salamlayın. Mən də öz qonaqlarımızı, tamaşaçılarımızı salamlayıram öz adımla, sizlərin adıyla. Qonaqlarımız olacaq, doğru söylədi Şəbnəm xanım. Bir neçə dəqiqədən sonra çox gözəl, dəyərli qonaqlarımız da var. Ona görə də salamlayıram. Cabir Abdullayev. Nişanə. Gözəl xalq mahnıları işləyəcək, gözəl mahnılar işləyəcək, gözəl səslər işləyəcək və təbii ki, Şəbnəmlə də bu gün tanış olaq.